2019 yılın Toyota Probox. Minik ve yük dayanaklı, çok maraqlı bir maşındır. 2019'du, birinci ili təzədir. Taksiye de sürebilirsiniz, şirketiniz varsa şirkette de sürebilirsiniz. Buna xüsusi olarak Afrika ülkelerine alıp aparırlar, isti zonalara. Çok daş döyen bir maşındır. Ve olduğuca büyük, salonu çok genişdir. Bir nemo bagajın yekeliğine bakın. Elə bir Land Cruiser'dir, sadece olarak tekerleri balaca elə bir Land Cruiser'dir. Buna yekeliğine bakın. Kamerayı yerleştirmirəm kardeş. Bu oyda maşın olar. Özdə bunların qiyməti də münasib olur. Az son deyim. Qiyməti də münasib olur. İnşallah ki sizə maraqlı olsa bunu aksiyonda iştirak edib almaq olar. Haradasa düşünürəm ki, yəni Azərbaycana 2019'da 20 min manatı yəqin ki oturar Azərbaycana. Məni maksimumu götürürəm. Haradasa yuxarı aşağı. Avtomat karabkadır, kondisioneri var, monitoru var. Belə maraqlı bir maşındır. Oturacaqlar çox böyük, geniş bir oturacaqları var. Görürsünüz, böyük bir nəhəng bir bagajı var. Kimə maraqlı olsa buyursun, bizim qaynaq xəttimizlə əlaqə saxlayıb sifariş verirsiniz. Yəni bir daha qeyd edirəm, hər videoda qeyd edirəm, qardaş, bu Azərbaycandan, indi bu Yaponiyadan gəlir. Azərbaycanda rolu digər tərəfdə göndərilir, yəni bu vəziyyətdə göndərilmir. Sadəcə olaraq Yapondan gələn maşınların bir çoxu probegi aşağı olduğu üçün, sağlam olduğu üçün təbii ki çalışırıq ki sizə sağlam maşınlar buradan axtarıb tapıb təklif eləyək. Əlaqə nömrəmiz isə çox asandır, 050-518-3444, həmçinin 055, deməli 050-055-518-3444, 050 ilə və yaxud 055 ilə 271-61-55.